dakika ben bir sözümü diyeceğim ve size koşulacağım. Her bir bundan kabağ, kardeş Rıza Bey danıştıklarında bütün her bir sözüne koşuluram. İlham Aliyev'in rejiminden bağlı. Çok mert oğlansan kardeş, mert kardeşsen, mert üreysen, görürüm senin çıkışlarını, elə Rus'un sözü olmasın. Tak burada olacak, çünkü başka yolumuz ben yoktu. Diyor, bir de kuldur rejimin altı elinde kalmışım. Murat Bey maşallah Amerika'da eleme eşitiren başka kongresmenlerden faaliyetinizi, başka işlerinizi burada görüyorum. Sizi de uğurlar, size de arzuluyorum. yakınlarda görüşeceğiz. Onsuz da danıştığımız meseleler, kongres meseleleri bir yerde ayrılıkta görüşüp danışacağız. Kabil Bey, sen de salamlayıram. Çok sağ ol ki, girersen böyle bir örmetli kardeşleri bir yere ve bizim kalgımıza sözlü çatdırır sanki. Azerbaycan kalgı birdi. Ve Rıza Bey buradan da ele elə baxdım, eşittim ki, hamını çağırır birleşmeye. Bəli, bəli. Ben çok sevinirim ki, bizim gün Azərbaycan xalqımız artık aylıktı, başa düşübdü ki, İlham Əliyev rejimi her bir ayrılıkta her birimizden ayırır birimizde vurdurur, və ondan istifadə edir. Nə qədər və ilə baxırıq xaricdə yaşayan azərbaycanlılarımız var, elə Azərbaycan daxilində bütün amı baxırsan ki, bir-birinin əleyhinə danışır. Elə keçən dəfə o tural sadıqlı çıxıb məndə danışırdı nədirsə. O çıxıb danışır ki, İnam Əliyeva, Gərcə Hacıyev rüşvət verir, özlərini abbaslı. Düz isən, Tural Abbas. Tural Abbaslımdır. Hə, Tural Abbaslı, hə. Tural Sadalı dostumuz. Hə, elə birdən Tural, Tural oldu belə. A, deməli o adam çıxıb e, millətə göstər ki, güya ki bu müxalifətdir, güya ki bu rejim. Hə, Tural Abbaslımı siz də elə düz adam gətir, he, düz yaraşdır, düz bizə. Adam sayılmır. Ay qardaş, mən sayaraşdırmıram. Mən daha da deyirəm ki, qardaş, <numa inf stands> Bu, bu hiç burada onun de adını değil. çekmeye değmez ha İlgar Bey. Onu hesap edin ki hiç danışmayayım. Boş verin. Artık elelerin Azerbaycan ya. halkı tanıyız kim dola. <laughs> baş üstüne. Baş üstüne. Yani ona fikir ya. vermeye değmez. Boş verin. Elbirliği için bir Mesela... şey Şoxta. Ayıq girişədir, yəni aydınlıq verir ki, orda Hə, mən aydınlıq gətirirəm, əziz qardaş. Yo, yo, yo. Onu adın çəkib şöhrətləndirmin. Dayda millət desin, görüm bu adam kimdir, gedib mən onu axtarım, tapım, görüm onu. Nə deyir, nə nağlı danışır. Hansı deməli ki, Məmməd nağlından danışır. Onun adını çəkib onu şöhrətləndirmin. Bilirsiniz, an reklam öz də reklamdır da. Başdır, əz qardaş. Hə, yəni onun hayşərlə mon danışdıqlarının ölkədə Hamı bilir. Ki, ki nə danışır o. Boş-boş danışdıqlarının bir ara şöhrətə mindi, güyə ki bu müxalifətçidir. Nə bilə nədir, nədir. Sonradan Zabii, hamı gördü ki danışdığı boş sözdür. Hə, buyurun, buyurun. Bir dəfə vaxt seçərik, rahat e, zaman bu məsələləri daha genişdir müzakirə edəyərik qardaşım. Çox sağ ol. Ə bu gün Mənim çağırışım millətimizədir, xalqımızadır. Bütün anınız birləşin, qürur <laughs> Ül Əliyev rejimində. Mən Qabil bəydən xahiş edirəm, Qabil bəy, petisiyanı asın, ə, aşağıda bu bu dəqiqə Link, efirində insanlar görsün. Evet. Və mən Qabil bəydən bir şey xahiş eldiyim ki, Qabil bəy, bir dənə belə bir rolik kimi yazın. Çox adamlar mənə müraciət edir ki, onu girib qollarını quva bilmirlər. Xahiş elidirəm. Siz maşallah sizin efirləriniz 5000, 6000. Mən eləyəcəm. Efir gedə-gedə insanlara xahiş elidirəm, göstərin izah eləyin. Çünki insanlarımız artıq büyüyüb biz görərik, 1000 nəfər, 1000 nəfər qol çəkibdi. Hələ bu e, çox insanlar qorxur, <laughs> bilmir. Mən xahiş edirəm, oğlanlar buradan çıxışla müraciət edirəm. Əhsad bəyə, Məmməd bəyə, Tural bəyə, Təlimət bəyə, Teymur bəyə bütün hörmətli, şəxsiyyətli, özünü bilən, vətənnə sevən hər bir bloqer bu aksiyaya birləşsin və bu təbliğatı daha da gücləndirsin. Çünki biz bu piksel ilə əldə nə edirik? Mən icazə versənsə iki kəlmə ilə Milliqımıza izah edirəm ki, millət bilirsin. Bizim, bizim nə istəyimiz nədir? Tələbimiz nədir? İlham Əliyev rejimindən bu petisiyada biz demirik İlham Əliyev rejimi bilmirəm ə, ə, ölkəni tərk etləsin, neynəsin. O seçkilər olacaq, seçki zamanı hər biri hər bir Azərbaycanlı artıq görəndən sonra bu İlham Əliyev rejimi sülə getmək mümkündür və səsini verib öz prezidentini seçəcək. Mən bu işlərə qarışmıram. Mən buyum burada əsas məsələ odur ki, hər birinizin oğranan pulumuzdan danışıram. Hər birimiz mənim minlərlə, minlərlə insanlar müraciət edir. İdmançılarımız, nə yaxşılarımız, invalidlərimiz, nə əskərlərimiz minlərlə insan müraciət edir ki, 100 manat, 200 manat yardım edə. Bu məsələ bilisiz nədir? Bu böy bir yavşılıqdır. Lakin Əliyev yüz minlərlə artıq ölkədən oğurub təlib pulları çıxardı xaricə. Ancaq bu gün bizim vətəndaşlarımız rusun sözü olmasın, Zakir Toy dednestı живут. İnsanlar 200, 300 manata yaşayır. Yəni pensiyacı insan hələ nəvəsinə kömək etməlidir, öz dərmanını almalıdır. Öz, ben onu deyirəm. Deyirəm, ayının öz pulumuzu tələb Ben Mən öz pulumu tələb edirəm və yolunu da bilirəm. imkanlarım da var, ağlım da var. Ben bu rejimden heç şey gözlemrem. gözləmirəm. Bunları bilirəm ki, axır netice bu rejimin axırı Birinci bize bu Petitse bir de neye imkan yarattı? artık ya, harici ülkelerde demokratik kongres, Amerikan kongresidir, Avrupa parlamenti, GAGA, başka başka e, strukturlar. Has ki gör ki halk değil. Bu rejimin sonlu. Halk değil. Bu rejime sanksiyalar koyulsun. Bu Rusya biz gördük ki 10 yıl bundan kabağa eyni yolu keşifti. Biz bugün gördük ki bütün dünya Rusiya qarşı sanksiyalar tətbiq edilib və ə, mən Amerikada yaşayıram və Murat Bey də təsdiqləyir. Bütün sərhədlər qapılar da açıq. Kiminkə Rusiyada problemi var, bu rejim sıxır, Azərbaycanda, hər bir ölkədə belə bir rejim proqramı da yaradıblar. Rejimin qarşısında proqram yaradıblar. Amerika qapısını açıb və hər gələn Amerikaya gələn E, bugünkü gündə qaçqınlıqla köçən bir insan e, deməli devlət e, yemək pulunu da, e, pulu da verir, ev pulunu da verir. Mən elə ən azından mənim tanıdığım ailələr var. Hansı ki bugün Rusiya rejimindən, Azərbaycan rejimindən gələn insanlar bir Üç nəfər, e, deməli, üç nəfər, yox, dört nəfər, iki uşaq, e, iki dənə ata-ana, 1800 dollar Amerika dövləti pul verir və bunun sığortasını təmin edir. Mən bunlara istəyirəm göz qızı açılsın. Qardaş, mə onlar vətəndaşına yox. Qaçqınına o pulu xərcləyir. Vətəndaşı qardaş, bank sistemi çalışır. Biznes burada ə, sərbəstdir, açıqdır. Murad bəy o, o işləri daha gəmiş bir gün danışarıq, təsdiq edərsizə. Amerikada hər bir insan ağlı, bacarıqsız, stəyi, deyi, təmbel deyilsə, hər bir insan pulunu qazana bilər. Ancaq biz nəyə baxırıq ki, bizim Azərbaycanımızda neftimiz var, qazımız var, qızılımız var, hər bir şeyimiz var, ancaq insanlarımız qaçğın, qaçğın kulu demirəm, vətəndaş pulunu ala bilmir. Mən ə, burdan hər birinizə deyirəm ki, qardaş, özümüzü yalandan sakitləşdirməyin ki, bunu elliyə məmurlardır. İslam Əliyev ə, bu işdən xəbəri yoxdur. İrham Əliyev bu işlərdən çox qəşəng xəbəri var. Mən ə, özümə söz verib söz vermişəm, təhqir etmirəm, ammaca bəzən də özündən aslı olmaya da deyirəm bu insan yaramazlıqla məşğuldur. Bu qədər pulları, malları, mülkləri dağıdıb, söküb, yığıb qarışdırıb Azərbaycanda bilmirəm özünə qəbir tikəcək pullarla, bilmirəm ə, Ne inecek? Ancak onu bilirəm ki halkın ahı onu tutacak ve onun ne balaları ne özü bir saat gün görmeyecek. 5 yıl, 3 yıl, iki yıl, on yıl ben demirəm, bilmiyorum. Ben buradan bilmərəm ki biz birleşip bir ilə e, bu işi Bilmirəm, Bilmiyorum. Olabilir 3 yıl, beş yıl. Ancak ona inanıyorum ki sansalarda kullarımızı da her bir şeyimizi de kaytaracağız. Onu Amin olun. Çünki tək bizdən ə, məsələ deyil. Xarici partnyorlar çox maraqlıdır bu işdə ki, hər bir Azərbaycan vətəndaşı öz ə, halal pulunu alsın, demokratik institutlar qurulsun, demokratik ölkə yaransın. Çünki biz ə, görürük ki, İlham Əliyev rejimi dərəcəsindən bir yerdə 30 ildir nəyə gətiribdi? Biz bu gün görürük ki, gündə Qarabağda bir dənə provokasi eldir. Bakıda dünən özümüz gördük ki, artıq avtomatla camaat gəzir və mən sizi burada qorxuzmuram. Sizi burdan sadəcə deyirəm, ayıb olun. Azərbaycan onsuz da qarışacaq bir-birinə. Çünki İran əli hem İranla öz bütün əlaqələrini pozubdu. Bütün Ermənistan qardaşları yaxşı Qarabağa dərdim, başa düşdüyük. Aldıq Qarabağ. Hardadır bizim vətəndaşlarımız? Niyə Qarabağda deyil? Niyə ancaq sənin otellərin Qarabağda yerləşir? Niyə aksiyalar Qarabağ yolunda olur, Azərbaycanın Bakı mərkəzində üç nəfər böyük-böyük yığılşanda milləti tutursan, işkəncə verirsən, sülümlər verirsən. Mən burdan deyirəm, artıq yetər. Bitir bu işlərini. Yoxsa millət səni Qadafi gününə salacaq. Nə bu o Qadafi, nə bu ofisi diktatorlar axırı özün bilirsən, axırını özün görürsən. Putin'in axırına deynalxa səviyyədə artıq ə, hamı birləşib, bütün dünya birləşib və artıq inanaram ki, 1-2 il Putin rejiminə qalıbdı. Sən də bu gün Putin'in ən böyük bir şərici və köləsisən. Ona görə hazırlar, İlham Əliyev. Mən öz xalqıma bir də minnətdarlığımı bildirirəm. Çox sağ olun. O min nəfər bilmirəm kimdirsə, qol çəkən. Ancaq inanaram ki, azadlığı sevən insanlardır və gələcəyə demokratiya inan gedən insanlardır.